Buyurun. Balakən rayon polis şöbəsində əməkdaşları tərəfindən keçirilmiş uğurlu əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin əkini, onların qanunsuz dövriyyəsi ilə məşğul olan 18 nəfərdən ibarət dəstəyi ifşa olunub. Keçirilmiş əməliyyat tədbirləri nəticəsində narkotik vasitələrin əkini və qanunsuz dövriyyəsi ilə məşğul olmaqda şübhəli bilinən rayonun Gərəkli kənd sakini Eldar Mustafayev və tanışı Zahid Dibirov şübhəli şəxs qismində saxlanılıb. 2019-cu ilin avqust ayının 25-dən 30-una dək olan müddətdə Balakən rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində müəyyən olmuşdur. Balakən rayon sakinləri Kamil Həsənov, İlham Mahadov, Ramil Qandayev və qeyriləri ayrı-ayrılıqda bir qrup şəxs halında birləşərək Balakən rayonunun Gərəkli kəndinin dağlıq hissəsinə aid olan müxtəlif dolaylarından ayrı-ayrı sahələrdə tərkibində narkotik maddələr olan çətinə bitkilərini əkib becərmişlər. Daxil olmuş əməliyyat məlumatı əsasında qeyd olunan ərazilərə baxış keçirilən zaman külli miqdarda, yəni cəmi 950 ədəd narkotik tərkibli çətənə bitkiləri, eyni bitkilərdən qustar üsulla əldə edilmiş külli miqdarda, yəni 10 kiloqramdan artıq narkotik vasitə qurdulmuş marixuana, həmçinin çətənə bitkilərin əkilib becərilməsinə istifadə olunan alətlər aşkar olunaraq maddi sübut kimi götürülmüşdür. Qeyd olunan faktlar əsasında Balakən rayon polis şöbəsinin istintaq bölməsində cinayət məcəlləsinin müvafiq maddələrlə ayrı-ayrı faktlar üzrə 4 cinayət işi başlanılmış, həmin şəxslərdən 18 nəfər istintaqa cəlb edilərək barələrində rayon məhkəməsinin qərarı ilə həbs qəti imkan tədbiri seçilmiş, qeyd olunan faktlarla bağlı zəruri əməliyyat istintaq tədbirləri davam etdirilir. Mustafayevin yaşadığı evə baxış keçirilən zaman zirzəmidən bir ədəd çantada 886 qram qurudulmuş marixuana, 2 ədəd telefon bükümdə tiryək, eyni zamanda pnevmatik tapança, bir ədəd tüfəng patronu aşkar edilərək götürülüb. Keçirilmiş tədbirlərin davamı olaraq Mustafayev, Dibirov və digər 3 nəfər tanışı ilə qabaqcadan əlbir olaraq Meşəlik ərazisində qanunsuz olaraq əkib becərdikləri 339 ədəd narkotik tərkibli çətənə bitkiləri və həmin bitkilərdən əldə etdikləri 215 qrama yaxın qurudulmuş marixuana aşkar edilərək maddi sübut kimi götürülüb. Məhkəmənin qərarı ilə saxlanılan şəxslər barəsində həbs qəti imkan tədbiri seçilib. Hazırda istintaq hərəkətləri davam etdirilir. Bahəddin Abdulhaşimov, Ümid TV, Balakən.